Axşamınız xeyirli olsun, hörmətli futbol sevərlər. Futbol saatını izləyirsiniz. Ötən həftə Azərbaycan futbolunda yaşananlardan danışacağıq. Kəpəz doğma Gəncədə 20400 azarkeş qarşısında Qarabağla üz-üzə gəldi. Çox maraqlı bir qarşılaşma oldu. Kəpəz növbəti də rəqibini büdrətməyə yaxın idi, amma Qarabağ sonda qələbə qazana bildi. Eyni zamanda böyük oyun baş tutdu bu dəfə Bakıda və bu oyunda maraqlı alındı. Neftçi Xəzər-Lənkəran qarşılaşmasından danışacağıq. Qəbələ Sumqayıtla üz-üzə gəldi. Eyni zamanda digər oyunlardan da danışmağa yer çalışacağıq. Mahir Şükürovun təxminən yarım ildir gözə dəyməyən heç bir açıqlaması, müsahibəsi olmayan Mahir Şükürovun yəni futbol saatına açıqlamasını sizə təqdim edəcəyik. Çox maraqlı şok açıqlamalar var Mahir Şükürovdan futbol saatına. Bunları təqdim edəcəyik. Eyni zamanda monitor önündə mübahisəli qərarları, epizodları şərh etməyə çalışacağıq. Qonaqlarımı sizlərə təqdim edim. Beynəlxalq dərəcəli hakim, tanınmış mütəxəssisimiz Tahir Süleymanov bizimlə birgədir. Xoş gəlmişsiniz Tahir bəy. Salamlayıram sizi. Kəpəz Qarabağ maçında qəhrəman olmağa çox yaxın olan birisi bugün buradadır. Qarabağın oyuncusu, eyni zamanda Qarabağa qol vuran Namiq Ələsgərov. Namiq, salamlayıram səni, xoş gəlmişsən. Və Xəzər TV-nin əməkdaşı, şərhçisi Ceyhun Rzayev yenə bizimlə birgədir. Ceyhun, səni də salamlayıram. Axşamınız xeyir. Qeyd etdiyimiz kimi, çox maraqlı bir qarşılaşma baş tutdu Gəncədə. 20400 azarkeş qarşısında lider Qarabağ Kəpəzin qonağı idi və bu maçda Kəpəz var gücü ilə mübarizə apardı, amma sonda Qarabağ 2-1 hesabı ilə qalib gəldi. Bu variantlardan biridir və budur Ömər Paşayevin startı səslənir oyuna. Kəpəz başlıyor Ömər tamaşaçılar. Və indi ta da Simayetin uzaqlaşdırır topu. Təkrar zərbə, top qabını keçir və gol! Hesab açılır. Topu uzaqlaşdırıb, zərbəni buran futbolçu Rəşad Sadıqov idi. Burada nə idi? Oyundan kənar vəziyyət. İddia olunurdu ki, Maksim oyundan kənar vəziyyətdədir. Amma Maksim hadisələrə müdaxilə eləməyib və qapçının qarşını kəsməyib. Hər halda Ömər Paşayevin və yan xətt hakiminin mövqeyi belə oldu sonda. Dalmeyda, Danik İntan ilə oynuyor. Armenteros ötürmək, Kərim Diriyev qarşılıb. Zərbə vura biləcək! Tadas Simaitis. Bura Lafındov. Eba'ya gönderdiği top. Bedavi Eba'dan önce davrandı. Hücum Namiq Ələsgərov da Qarabağdan gələn Namiq Ələsgərov bu oyunda Kəpəzin bərabərliyi qoluna imza atır. Qol vurdu Namiq Ələsgərov. Qolun təkrarınız deyək. Həqiqətən də gözəl qol alındı. Gündüz, futbol dilində desək, korpusundan çox düzgün istifadə elədi o zərbə vurarkən və zərbə çox dəqiq və şey üçün... Bütün gücünü o zərbəyə qoydu, bədəninin gücünü. Basılır Qarabağın futbolçuları. Az qal, avtaqol izləyəcək, diyorum, tamaşaçılar. Top qapı dilinə deyərək meydandan çıxdı. İki səni başa çatdırılıb bildirən. İşarəni verdi Ömər Paşayev, bəli, Azad Kərimov. Odur ki, elə baş hakimin start üzrə səsləndi. İkinci isə başladı Ölmək tamaşaçılar ilə Juninho var. Juninho və İbrahim Keyç. İkinci dəqiqə topun arxasında Əfran İsmailov var. Əfran İsmailov gün zərbəsini yerinə yetirir. Bu gün zərbəsini izləyək, Emin. Əfran İsmailov gün zərbə meydançasına göndərdiyi top və top gün zərbəsindən birbaşa qapıya daxil olur. 2-1 Qarabağ 2, Kəpəz 1. Çox kuriyoz bir gol oldu. Gün zərbəsindən birbaşa qapıya getdi top. İnanılmaz trajektor için. Qarabağın qoluna, reaksiyamıza Emin, bizim şəxslər mövqeyinə yaxın olan azarkeşlərin reaksiyası maraqlı oldu. O qədər tərs baxışlarla bizə baxırdılar ki, Qarabağ ikinci qolu vurur hörmətli tamaşaçılar. Əfran İsmailov gün zərbəsindən birbaşa topu qapıya göndərdi. Bəli, bu oyunda lider Qarabağ çox böyük çətinliklə qələbə qazandı. Sözsüz ki, ilk sualımızı Namiq Ələsgərova ünvanlayacaq. Namiq, Qarabağdan gediş anın mənə maraqlıdır. Zədəli idin, bilirdik, yeni-yeni bərap olunurdun. Bu danışıq necə oldu? Qurban müəllim sənə təklif elədi, yoxsa özün yaxınlaşdı mı, yəni getməyi istədin mi? Ən azı oynamaq baxımından yəqin ki, ora səfərə çıxdın, Kəpəzə yollandın. Yox, ilk öncə təklif Şahin müəllimdən gəldi. Şahin müəllim həm birinci Qurban müəllimdən danışdı, təklif elədi. Sonra Qurban müəllim razılaşdı, sonra mənimlə fikrimi öyrəndilər.
Mən də razılaşdım, istəyirdim ki, oynamaq. Yəni, bilirdim ki, Qarabağda heyətə düşmək çətin olacaq mənim üçün, nə sonra mənə lazımdır ki, oynamaq. Ona görə də mən də razılaşdım, keçdim Kəpəzə. Yəni, yox, hər halda yəni, müəyyən müddət oynadığın komandanı yəni, tərk etmək biraz çətin gələr. Həm də bir anlıq düşünməmiş deyilsən, yəni, bəlkə qalın, bəlkə oynaya bilərəm, bəlkə yəni, mövqeyimdə olanı üstələyə bilərəm. Düz, mən də birinci fikirləşirdim ki, bəlkə qalım oynaya bilərəm. Yəni təklif gəlməmişdən öncə dedim ki, yəqin ki şans düşər mənə oynayaram. Amma sonra elə oldu ki, yəni Qurban əlində məsləhət bildi ki, sənin üçün bu dəqiqə orada daha oynamaq üçün daha yaxşı şans olar da. Yəni ondan sonra oynayıb formaya daha düşüb qayıda bilərsən. Mənim üçün də fikirləşdim ki, yəni yaxşı addım olar mənim üçün. Ona görə keçdim Kəpəzə. Tarım, bilirəm ki, yəni sizdə də yəni oyunçuları icarəyə verirdiniz. Maraqlı məqam var idi. Bu oyunda Qarabağdan gəlmə 3 oyuncu var idi. Yəni Şəhriyar, Tərlan və sən çox maraqlı bir vəziyyət yaranırdı. Həm də məncə qeyd olunması məqam o olar ki, yəni tam haqqı var ki, bir klubun hər hansı bir kluba oyunçu verdiyi daxili yəni oyunlarda oyunçu verdiyi zaman ona qadağa qoysun ki, özünə qarşı oynamasın. Amma Qarabağ bunu qoymayıb və həmin oyunçular var gücləri ilə mübarizə aparır və verdiyi hücumçu da öz qapısına qol vurur. Doğru addımdır, çünki Qarabağın da və aparıcı klubların da istəyi odur ki, icarəyə verdiyi futbolçular inkişaf etsin və elə Qarabağla oyunda da çıxıb sübut etsinlər ki, biz Qarabağa qayıtmağa layiqik və mənə gəlir ki, Kəpəzdə olan futbolçular da elə Namiqdə burada əyləşib bunu sübut edirlər və bəli, müqavilə şərtlərində, icarə müqaviləsində o bənd ola bilər və Qarabağda bu yöndə çox doğru bir addım atıb və futbolçuların inkişafı üçün bir təkandır və Namikin də elə Kəpəzə böyük bir azarkeş ordusu, köklü bir kluba icarə əsasında keçməsində də yanılmayıb və bunu göstərdiyi oyunlar da sübut edir. Namik, yəni orada Kəpəzdə ümumiyyətlə biz Şahin müəllim burada oldu, ümumi soruşduq, çalışdı ki, yəni təbii ki, kollektivi qorumağa, münasibətləri qorumağa. Ümumi atmosfer nədir? Səncə bu komandanı irəli aparan məqamlar nədir? Yəni komandada bəlkə münasibət olaraq və psixoloji, bəlkə yəni komandanın hazırlığı, nə məqamlar qeyd edə bilərsən? Komandada çox yaxşı mehribançılıq var oyunçular arasında. Yəni hamı cavan oyunçular da çoxu. Bir iki təcrübəli legioner də var. Yəni onlar da öz təcrübəsi ilə komandaya bir şeylər qatır. Yəni qalan da hamı istəyin, o istək çox yaxşı istək var komandada. Mübarizə aparırlar sona kimi meydanda. Məncə əsas budur, mübarizə. Yəni bütün oyunlarda hər meydanda hər qarşılığında mübarizə aparır uşaqlar. Qarabağa qarşı oyuna çıxanda bir fərqli hisslər yox idi ki. Nə hisslər var idi, nə üçün maraqlıdır? Düzdür, biraz fərqli hisslər var idi, amma çalışırdım ki, yəni elə çıxım ki meydana, yəni digər oyunlar necə çıxıramsa elə də yəni çox elə yəni Qarabağa qol vurmaq kimi bir hədəf var idi hər halda. Yox. Mən yəni hər oyunda istəyirəm ki qol vurum. Yəni iminli deyildi ki yəni Qarabağa qol vurmaq istəyirəm beləcə yox. Yəni istəyirdim ki bütün oyunlarda istəyirəm qol vurum. Ona görə belə. Ceyhun, bir məqam var idi. Artıq demək olar hər həftə bu qabardılır. Xüsusən də Kəpəzin son xal topladığı məqamlarda meydança yəni amili. Bunu səncə yəni necə yanaşaq buna? Doğrudurmu ki, yəni hər klubun tam etiraz eləməyə haqqı varmı və yaxud yəni bundan çıxış yolu test tapılmalıdırmı? Yəni buna bir yanaşmanı bilmək istərdim. Yəni mən Gəncə stadionunda hələ olmamışıq, amma ki deyilənə görə hələ stadionun içində olmaq hələ televizordan daha yaxşı görünür. Yəni orada lap daha bərbaddır. Hələ hiss olunurdu ki, futbolçular 3-4 dəqiqədən bir yəni buslarının altını təmizləyirlər, hətta palçıq olmuşdu. Ümumiyyətlə, bu stadion, bu meydança futbol üçün yararsız. Yəni, ayıbdır ki, bu cür meydançada yəni, peşəkar futbolçu oynayırlar. Çünki qaçdıqları yerdə yəni, ayaqları buruxula bilər, uzun müddətdə zədələnə bilərlər. Amma həmin stadionda oyun da qadağan olunsa, bu da gəncə azarkeşlərinə qarşı bir haqsızlıq olardı. Çünki doğrudan da, xüsusilə bu oyunda gəncə azarkeş... Sanki Qarabağ Avroliqadan sonra yəni bu cür azarkeş qarşısında oynamamışdı. Sanki Qarabağ üçün bir Avroliqa oyunu doğrudan elə idi. Hətta mən deyərdim ki, 70-75-dən sonra bir 10 dəqiqə ərzində azarkeşlərin güclü dəstəyi ilə, baskısı ilə Qarabağda bir komanda olaraq da biraz Qarabağ özünü itirmişdi. Kəpəzdə standart vəziyyətlərdən gəlirdi uzun ötürmələrlə və azarkeş dəstəyi doğrudan da çox böyük önəm kəsb edir və keçən vəzifələrdə vurğulanmışdım. Kəpəzin xüsusilə ev oyunlarında bu cür yaxşı oynamasının əsas səbəbkarı məncə, yəni futbolçular baş məşqçinin haqqını yeməyim, amma azarkeşdən çox böyük təsiri var. Sanki futbolçular yəni Avropa meydanında oynayırlar Kəpəzə
səfər eləyən komanda var. Tahir bəy, üzr istəyirəm. Bir dənə məqam sözünüzü kəsdim. Amma bildiyim qədərilə, yəni deyək ki, Kəpəz bu meydançada həftə boyu məşq eləyir. Yəni belə bir atmosfer də yoxdur ortada. Yəni Kəpəz də bəlkə səhvim düzəldirsə, yəni səfər ömrünüzə bir gün qalmış gedirsiniz, deyə nəmi? Oyun qabağı bir dənə məşq edirik. Bir dənə məşq edirsiniz. Yəni bunu nəzərə alsaq, yəni hansı bir üstünlüyə bağlanmağa dəymir məncə. Yəni təbii ki, olsaydı gözəl oyun oynayan Qarabağ qısa belə ötürmələrlə oynayan Qarabağ üçün mənfi tərəfləri ola bilər, amma bir gün qalmış gəlirsə bu komanda, deyim ki, bunun üzərində formalaşır, bu tip oyun oynayır. Nə qədər doğrudur yəni bu? Meydançanın amili bütün komandalara təsir edir və keyfiyyətə təsir edir. Bu oyun çox maraqlı keçdi. Cemil bəy də vurğuladı azarkeş amilini. Amma meydansa ideal vəziyyətdə olsaydı, daha üst səviyyədə biz futbol görərdik. Bəli, bütün klublar əziyyət çəkir. Müəyyən məqamda Kəpəz daha çox oyun keçirdir burada, yəni çempionatın ev oyunlarını bu stadionda keçirdir. Amma məncə bunu aradan qaldırmaq qısa bir müddətdə mümkündür. Mənim yadıma gəlir, Belqradda Partizanın stadionu, Kazanda Rubinin stadionu və heç də o stadionlar hal-hazırda Gəncədə olan stadionlardan artıq deyil, yenə köhnə stadionlardır. Söhbət Gəncə stadionunu yenidən söküb inşa etməkdən gedmir. Yaxşı bir əl gəzdirilməlidir, meydansa düzəlməlidir. Tribunalara o azarkeşlərin rahatçılığı üçün skamekalar qurulmalıdır və təbiidir ki, stadionun ərazisi də çox böyükdür. Futbolçular üçün baza yenilənməlidir, bərpa olunmalıdır və indidən bu addım atılmalıdır. Mayda bu addım atılarsa, Kəpəz əgər Avroliqaya vəsiqə qazanarsa, Gəncədə oynamağı çətin olar. Məncə qısa bir müddətdə bunları aradan götürmək mümkün. Sən Tahir mənim sözünə qüvvət. Mən bugün Kəpəzin icraçı direktoru Mehman Allahverdiyevin açıqlamasını oxudum. Deyir ki, bizim gücümüz yoxdur, stadiona böyük pul lazımdır. Yəni, stadionu təzədən söküb tikmək lazım deyil. Prioritet ilk növbədə qazondur. Qazon, ilkin mərhələdə qazon düzəlməlidir və qazonu da düzəltməyə külli miqdarda vəsait lazım deyil. Yəni, bir neçə 100 min pul lazımdır. Onda ki, mənə gəlir Gənclər Nazirliyinə və ya Federasiya AFFA-ya müraciət etsələr və yerli icra hakimi bir tərəf o pulu yığmaq olar. Yəni, burada 5 milyon, 10 milyon pul lazım deyil. İlk mərhələdə qazon, sonraki mərhələdə də oturacaqlar quraşdırmaq. Və digər işlərdə sonraki mərhələlərdə icra eləmək olar. Namik, Qarabağına oynadınız və sonlara yaxın qol bıraxdınız. Səncə, hansı məqamlara qeyd edə bilərsin? Nədə geri qaldı Kəpəz Qarabağdan və yaxud məğlubiyyətə gətirən səbəb nə oldu? Məncə, əsas təcrübədə geri qaldıq. Yəni, Qarabağ Avropada nə qədər oynayıb, təcrübəli komandada hər oyuncusu təcrübəlidir. Yəni, təcrübədə məncə geri qaldıq komandadan. Amma bütün mübarizələr, yəni baş-baş oyun getdi məncə. İki oyunçunun vurğuluyurdular, Budaq Nəsirov və Darion hələ də yoxdur. Budaq bəllidir, bu oyunda olmadı. Onların olması nəyi dəyişə bilərdi? Nəyisə dəyişə bilərdi ümumiyyətlə? Məncə dəyişərdi. Yəni, dəyişərdi. Ən azından düzdür, Dario çoxdan zədəlidir, onu bilirik. Budaq son anda Sarıya görə oynamadı. Yəni, heç olmasa Budaq olsaydı, məncə biraz daha fərqli ola bilərdi məncə. Yəni, Ceyhun, Şahin dinləyə bildirir ki, oyunun haqqı hər nə qədər də deyir, təfəzzükarlıqdan uzaq olsan, heç seçəkdir. Razısın mı? Yəni, belə deyək, oyundan qabaq mən inanıram ki, Qarabağ bir xala razı olardı orada. Təbii ki, hər komanda qəlbə qazanmaq istəyir. Sadəcə o Şahin mənimlə bir məsələdə razı deyiləm ki, deyir ki, biz hər iki qolda kurioz qol olaraq buraxdıq. Bəli, razıyam, Əfran vurduğu qol kurioz idi. Yəni, Əfran orada ötürmək idi, amma Rəşanın vurduğu qol kurioz deyil. Yəni, o qola kurioz demək, qol vuran futbolçu məncə haqqını yemək deməkdir. Çünki orada rəqib topu saxladı, Rəşad oyunu oxudu, cəld epizodu oxudu, qabağa keçdi, qol vurdu. Yəni, o qola kurioz qol demək həmin futbolçunun yəni, bacarığına məncə haqsızlıq eləmək. Yəqin Şahan mənim diplomatik cavab verib, Tadasın kuriozluğundan danışıb, sadəcə diplomatik bunu bildirib. Təbii ki, hər iki qolda Tadasın və birinci qolda belə deyim, üç mərtəbəli səhv var idi və zərbə meydançasında Juninho'nun da böyük səhvi var idi. Yəni, bu oyunun mən də razıyam ki, nəticəsi, indi hakim səhvlərindən danışacaq, bərabərliyi idi və sonda Qurban Qurbanovun dəyişiklikləri buna da təsdiqdir ki, bəli, Qarabağda hətta son 15 dəqiqədə bir-bir heç-heçə nəticəni qoruyub saxlamaq istəyirdi və həmin Əfran İsmailovun qolu, Tadasın hədiyyəsi Qarabağa 2-1 qalibiyyəti gətirdi.
Keçək epizodları ilə epizodlardan danışdınız. Oyunlarda bu oyunda da mübahisəli epizodlar var. Elə futbolçusu həmin Kəpəzin futbolçusu burada olmuş, yəni eyni zamanda Qarabağın keçmiş futbolçusu. Bəlkə onun həmin epizodlara münasibəti fərqli olar. Gəlin keçid alaq monitor önünə. Keçid alaraq Kəpəz Qarabağ oyununda yaşanan epizodlara. İlk epizodumuz gol epizodudur və bu epizodda yaşananlar ekrana gəlir. Gol epizodundan sonra reaksiyalar. Yan xətt hakimi offside olduğunu bildirir, bayrağını yuxarı qaldırır, amma Ömər Paşayev ona doğru qaçır və onun fikrini dinlədikdən sonra, yəni qısaca çox bir saniyəli müzakirədən sonra Ömər Paşayev bir növ həmkarını xilas edərək mərkəzi göstərir, yəni doğru qərar verilir hər halda. İndi bir daha bunu müzakirə edəcəyik, nə qədər doğrudur, doğru deyil. Bundan sonra olan mübahisələr ekrana gəlir, hansı futbolçular hansı reaksiyanı verdilər və yaxud və indi həmin burada epizodu saxlayaq və çox doğru buyurdu Sənan bəy. Burada epizodu davamı gəlsin və təcrübəli köməkçi hakim, gənc hakim Ömər Paşayevi çox pis vəziyyətdə qoydu və sonrakı epizodlarda da biz bunun epizodları gətirəcəyik. Bu epizodda xilas elədisə, sonrakı burada epizodlarda... Burada daha aydın görəcək, Tahir. Baxaq, burada stop kadrla... Yan görüşündən gəlsə epizod daha yaxşı olar. Burada yəni tamaşaçılarımız sında aydın olsun. Burada Maksimin toxunmamağına görə dedim mən. Maksim bəllidir. Pasiv oyundan kənar vəziyyətdədir və qeyd etdiyiniz kimi də Maksim tam şəkildə bildirir və burada belə deyim bir çox mərtəbəli bir Kəpəzin səhvi oldu. Qapısından başladı, qapısı topu çıxartdı və Juninho da qeyd etdiyiniz kimi o meydançada topu saxlamaq istədi və birinci epizod gəlsəydi orada tam tamaşaçılarımızda, amma Ömər Paşayevin qərarı doğruydu. Bu qalmaqalı biraz da bıraxaq və burada saxlayaq. Fikir verirsinizmi tam şəkildə zərbə anında Maksim heç bir müdaxilə etmir və qapçı da buradadır və qapçının birbaşa səhvidir. Köməkçinin də mövqeyi doğrudur, amma niyə köməkçi burada bayrağı qaldırdı, təcrübəli köməkçidir. Ömər Paşayev gənc hakim kimi, ümumiyyətlə, hakimlər komitəsi risk edib Ömər Paşayevi boyuna təyin etdilər. Çox kobud səhvlər də oldu, amma kobudluq psixoloji baxımdan başladı təcrübəli köməkçi hakimdən ki, Ömər Paşayevə kömək etmək əvəzinə çox pis vəziyyətdə saxladı. Nə yaxşı ki, Ömər bu epizodu özlərinə götürdü. Burada mən bunu biraz araşdırdım. Yəni, bu müzakirələr nədən ibarət olub? Yəni, Ömər Paşayev yan xətt hakiminin yanına getdiyi zaman o Maksim Medvedevin topa toxunduğunu güman eləyib bayrağını qaldırıb. Yəni, top müdaxilə zamanı və ilk soruşduğu da bu olur. Onda buna bir cavab. Əgər topun toxunduğunu o görübsə, təcrübəli hakim kimi bayrağını qoysun elə bir də meydançıya çıxmasın. Yəni, onu güman eləyib bayrağını qaldırıb. Yəni, reaksiya budur da, Ömər də deyib ki, toxunmur. Hakimlikdə güman yoxdur. Əgər gənc bir hakim olsaydı, mən bunu 1-2 faiz qəbul edərdim. İllərin təcrübəsidir, bizim dövrümüzdən hakimlik edən bir insandır və baş hakimə kömək etmək əvəzinə belə bir talə yüklü qərarı vermək, bu deməkdir ki, açıq hakimliyi bitirmək lazımdır və eyni zamanda da Hakimlər Komitəsinin də kobud şəkildə bu məsələlərə münasibətidir və eyni zamanda ehtiyat hakimi mən misal gətirərəm, Munis Abdullayev yuxarı-aşağı mənimlə yaşıddır və birincisi qanun pozuntusudur, 3-4 hakim cəzalanıb. Hakimlər yoxdur, çatışmır, rəqabət yoxdur. Belə olan halda çörək verən Allahdır, təbiidir. Biz yəni istəmirik kiminsə bir çörəyinə bahis olaq, amma Munis Abdullayev belə bir meydançada baş hakim kimi təsdiq olunmayıb, Ömər Paşayevə bir şey olsaydı, 20 min azarkeş qarşısında kim çıxacaqdı meydançaya hakimliyə eləməyə, bu barədə hakimlər komitəsi düşünməlidir. Həqiqətən, yəni, bu kəsək digər epizoda bu epizodu bağlayaq. Digər epizod gəlsin. Bu epizod Namiq də Namiqin özü buradadır, məncə bizə tamamı kömək gəlsin edəcək. Bu epizodun və bir qədər əvvəl də vurguladığım kimi birinci Qarabağın qolunun hesablanması bu epizoddan da keçək, bunun daha yaxşı bir görüntüsü gələcək və burada epizodu saxlayaq və başlayaq müzakirə etməyə və fikir verin, xət cərmə meydançasında olan epizoda hakim necə ola bilər ki,
11 metrəli cərimə zərbəsi təyin etməsin. Bu birbaşa kimlər desə də ki, 11 nəticəyə təsir etməyən səhvdir, qanunda bu belədir, bu birbaşa oyunun nəticəsinə təsir edən səhvdir və kəpəzin xalının hakimlər tərəfindən alınması deməkdir və Namik də buradadır. Bilmirəm, həmin epizoda Namik baş hakimə fikri bildirdimmi, bildirmədimmi, necə ki, Rəşad Sadıqov komandada olan avtoritetli bir kapitan qol vurulandan sonra hakimə, Kəpəzin futbolçularına izahını verdi ki, biz haqlıyıq. Bu epizodda da Kəpəzin təcrübəli futbolçuları bəlkə də müdaxilə etsəydi, birbaşa tamaşaçılarımız da görür. Yəni, mən sizə deyim burada 11 metrəli cərimə zərbəsidir. Mən üzr istəyirəm. Burada Coşqun Dünyevin çox böyük səhvi var. Hətta deyəm ki, məsuliyyətsizliyi var. Şimdi, Namiqin arxası qapıya tərəfdir. Heç bir təhlükə yoxdur. Yəni, həmin vəziyyətdə o qapıya zərbə vura bilməz. Yəni, lüzumsuz yerə arxadan hərəkət etmək, lap penalti olmasın, lap çöldə olardı, cərimə zərbəsi. Sən bilirsən ki, Kəpəzdə Juninho kimi cərimə zərbələrinin penalti qədər dəqiq yerinə yetirən bir insan var. Yəni, bu epizodda qaydanı pozmaq Kəpəzin çörəyinə yağ sürtməkdir. Yəni, burada nədən ibarətdir? Yəni, həqiqətən də Namiqin birbaşa yəni, vəqtən həmin epizod yaşanıb. Hakim durduğu epizodda, yəni bir daha baxaq, yəni, hakim dayanıb. Yəni, bir növü... Hakimin mövqeyi də normaldır. Normaldır, yəni, diagonalda diyanıb. Sadəcə burada çatışmazlıq, amma bir məqam gələ bilər ki, özür istəyirəm. Burada saxlayaq, epizodu, burada yəni, saxlayaq. Hakimin mövqeyi daha... Biraz qabağa verə ilə baxaq, olar mı? Olar. Yıxıldığı an. Burada hakimin mövqeyi, metodik olaraq da belə götürsək, bir qədər doğru deyil. Hakimin mövqeyi burada olsaydı, daha yaxşı olardı. Girib künc bayraq tərəfə, çünki əlavə hakim də yoxdur. Prinsip etibarilə hakimlikdə nədir? Hakim bu mövqeydə olduğu anda köməkçi hakimlə də vizual baxır və bu epizod bir qədər futbolçular da onu çaşdırır. Amma prinsip etibarilə yaxın bir epizoddur. Bu epizoddan da hakimin onu görməməsi mümkün deyil. Çox kobud bir səhvdir. Keçək digər epizoda. Digər epizoda keçək və... Nələr yaşanıb həmin epizodda baxaq. Bu, burada sarı vermək olardı mı Tahir bəy? Nəinki vermək olardı və qeyd etdiyim kimi birinci qoldan sonra Ömər Paşayev özünü sanki itirdi və fikir verin, bir də bu epizodun ikinci kadr gəlsin və gəlsin ikinci kadr və burada saxlayaq epizodu. Bu birbaşa Juninho-ya sarı vərəqədir, fikir verirsiniz, top ardadır. Topa gedişir, birbaşa rəqibi oynayır, Mikeldi səhv etmirəmsə və gözü yumlu sarı vərəqədir və burada da niyə? Bir daha vurguladığım kimi gənc hakimdir Ömər Paşayev. Ömər Paşayevin fikri qaldı. Köməkçi hakimin yanında o qolu düz saydım mı, düz saymadım mı və ondan sonra bu epizodlar gəldi. Digər epizodumuz da var. Epizodlar artıq nələr yaşanmışdı. Burada Əfran İsmailov topla irəliyir, artıq ikinci rəqibini keçir. Müdaxilə var Tərlan Quliyevdən və hakimin qərarı bəli, cərimə zərbəsi təyin edir, amma vərəqə yoxdur, olmalı bir idi. Bir xüsusi məqama toxunum. Tərlan topa gelişir. Əfran da topla qapı istiqamətində gelir. Top ardadır və bu halda Tərlan birbaşa rəqibə müdaxilə edirsə, topsuz müdaxilə. Sarı vərəqədir və ümumiyyətlə oyun ərzində Tərlanın sistematik, yəni Mikeldən də bu hadisələr oldu. Sistematik qayda pozuntularına görə də sarı düşürdü, bir mənalıdır. Amma fikir verirsinizmə? Top ardadır, epizoda gelişir və rəqibə qarşı bu eləyir. Sarı vərəqədir bir Və artıq epizodlar həmin epizodları təqdim edək. Bu epizodu niyə seçdik? 20400 azarkeşin etiraz elədiyi epizod idi. Çünki kün zərbəsi olmadığını bildirirdilər. Amma hakim bu epizodu gördü. Məncə mənfi məqamların dediyimiz halda və yaxud tənqid etdiyimiz halda bunu da qeyd eləməliyik. Yəni, bu kadr bir daha göstərir ki, yəni kün zərbəsini hakim haqlı vermişdi və mövqeyi də bu hakimin bu epizodda doğru idi. Mən yəni birbaşa epizodu açıq aydın gördüyünə görə mən yəni buna görə alqışlamaq lazımdır mənə. Burada saxlayaq. Alqışlamaq epizoda görə lazımdır. Amma
hakimliyin yazılmayan 18-ci qaydası var. Mübahisəli epizoddur. Və köməkçi hakim problem yaradıb, dəqiq 100% vurulan qola azarkeşlər tərəfindən bu epizodları indi azarkeşlər görürlər, tribunada olan. Onların fikri odur ki, köməkçi hakim qolu saymadı, Ömər Paşayev saydı. Psixoloji baxımından gələcək üçün Ömər Paşayevə mən məsləhət görürəm ki, bu tipli epizodu əl bura yox, əl gedir bura və qapıdan oyuna işarə edirsən və kəpəz də başlayır. Amma doğru qərar tam bir daha vuruladığım kimi meydançada da hakimin beyni işləməlidir. Yox, burada elə bir epizoddur ki, bu epizodu elə də verə bilərsən və belə də verə bilərsən, heç bir də problem olmaz orada. Keçək sonuncu və ən çox mübahisə olan. Azarkeş nəyinə məlidir? 11 vermirsən. Köməkçinin qərarını ləğv edirsən, düz də ləğv edirsən, amma 11 də vermirsən. Və üstə gəldə davamı da kulminasiya nöqtəsi. Ən pik nöqtə, yəni burada etirazlar və hətta yəni Rəşad Sadıqovun durumu da ortadadır. Qan yəni, üzünü bürüyüb. Burada mübahisə nədən ibarət idi? Hər kəs düşünür ki, Ebah dirsəyi ilə vurmadı. Ebah baş zərbəsi indirdi və bir daha bir bu qadınla. Da, bir balaca geri gəlin. Bir balaca geri gəlin. Bir balaca da geri gəlin. Bir balaca da. Bir balaca da. Aha. Burada başlayaq. Başlayaq. O gəlsin epizod. Gəlsin epizod. Coşun dinləyib məndən inciməsin. Qırmızı bərəqədir. Komandanın kapitanı. İndi gələcəm bu epizoda. Rəşad Sadıqov. Yəni qanunu göstərir, bilir ki, məni vurublar. Gənc futbolçu sən gəlib hakim toxunulmazdı. Sən gəlib hakim itəliyirsən. Bu Ömər Paşayevin səhvidir. Artıq mən bu epizodu bir də baxaq. Bir də baxaq. Yəni davamı fikir verin. Xüsusən mən də bu epizodu oyunda məncə fikir verməmişdim. Əli ilə hərəkət etdiyini göstərir. Hakim toxunulmazdı. Fikir verin. Toxunmur axı Tahir bəy. Fikir verin. Gəlin epizoda. Rəşadın haqlı etirazı var. Fikir verin. Fikir verin. Yəni bunu hələ qoyuram bir tərəfə. Ömər Paşayev, bu qanı görmürsənmi? Və mən sual verirəm məntiqlə, qaydanı qoyuram bir tərəfə. Dirsək dəyməyibsə, baş-başa dəyirsə, deməli, Ebahan da başı partlamalıdır, ya ən azından bunun bir 10% olmalıdır. Yoxsa Ebah Afrikadan yəni betonlayıb başın gəlib, ya dəmirləyib başın gəlib. Sözdə qüvvət. Ən azından Ebahın başı partlamasa, bir harasınsa baş nəsini tutmalıdır. Yıxılar deyə. Yəni hündürdədir Ebah. Yəni buradan bura baş zərbəsi və mümkün deyil ümumiyyətlə Ebahın Rəşad Sadıqovun başı ilə heç bir əlaqəsi yox idi. Dirsək dəydi və dirsək. Burada ən böyük fiasko bilirsiniz nədir? Rəşad Sadıqov al qana boyanıb. Dirsək vurulub. Sənə Kərbəla şəhidləri kimi al qana boyanıb. Hakim ümumiyyətlə qayda pozuntusu saymır bu epizodu. Oyunu epizodu davam elətdirdi. Ondan sonraki toqquşmaya cərimə zərbəsi. Bir mənalı Ebah qırmızı vərəqə və meydançıdan çıxarılmalı idi bu epizoda görə. Bu epizoda mübahisəni götürmək üçün başqa yəni rakuslar da var. Bir neçə rakusdan təqdim edəcəyik. Yəni burada da açıq aydın görünür ki, burada baş zərbəsindən əlaqəsi yox idi. Buranı bağlayaq və Rəşad Sadıqova da alqışlayaq. Eyni zamanda Ebah da bəli, təbii ki, üzr istəməyə gəldi. Bu məqamda var idi. Amma Rəşadın da oyuna qayıtması və mübarizə aparmasını qeyd etməliyik biz. Nələr həmin epizodda burada baxın, yəni yenə də həmin bir daha təsdiqləyir ki, burada baş zərbəsindən əsər əlamət yoxdur, burada dirsək zərbəsidir. Bir də gəlsin epizod, burada saxlayaq. Yəni, bu epizodu çox müzakirə eləməyə ehtiyac da yoxdur. Ebahan sol əli, sol dirsəyi Rəşadın başını partladır. Və bunu da qaydılar nəyi deyir? Birbaşa qırmızı bərəqə çıxarılmalıdır meydançadan. Və bir daha vurguluyuram. Bu epizodu yaradan köməkçi hakim oldu və ümumiyyətlə bu tipli 20 min azarkeş qarşısında kəpəz Qarabağ oyunları, derbi oyunlardır. Belə bir oyunlarda gənc hakimi meydançıya, yəni bu oyuna təyin etmək məncə doğru deyil idi və mənim fikrimcə bu epizodlarla
Həm Qarabağın və Namiq də buradadır fikrini bildirə bilər 11 epizodu ilə bağlı. Amma reklam fasiləsini ayrılaq qısaca. Buyursun. Reklam fasiləsindən sonra digər oyunlarımız var, eyni zamanda epizodlarımız var və açıqladığım kimi Mahir Şükürovun şok açıqlamaları var. 6 aydır, bəlkə də daha çoxdur ki, Mahir yəni açıqlamalar vermir, danışmırdı, amma futbol saatına danışdı. Bütün bunlar qısa reklam fasiləsindən sonra olacaq.